Herkese salam dostlar. Bunu görmezsen kanalına hoş gelmişsiniz. Bugün videomuzda sizlere AliExpress'ten sipariş vermeyi öğreteceğim. En evvelinden en axırına kimi qeydiyyat prosesidir. Sonradan giriş prosesidir. Sipariş etmək, məhsulun en yaxşısını tapmaq, məhsulların qiymətini Azərbaycanca salmağın yollarını öğreteceğim. Siz sipariş edəcəksiniz. Məhsul gəldi, gəlmədi, ucu mənlikdir. Əlbəttə ki, zarafat edirəm. Ümumiyyətlə sizlere AliExpress'ten, yəni Çin'den sipariş'lerinizi Azərbaycana gətirməyin qaydalarını izah edəcəm. Məhsullara ümumilikdə baxıram. Bəzi məhsullar var ki, həqiqətən də Azərbaycanda bu məhsulları tapmaq qeyri-mümkün olur. Biz də məcburən həmin şirkətlərə yönəlirik ki, burada olmayan, Azərbaycanda olmayan məhsulları oradan sifariş edir. 5% baş verir ki bu, sifariş edirsən gəlmir, lakin heç bir problem yoxdur. Sifariş verilir. Bir müddət var ki, neçə günüydü? Çatdırılma vaxtı. Biz sifarişleri verdikdən orada çatdırılma müddəti var. Çatdırılma müddəti tam olana kimi məhsul bizə gəlib çatmadısa, biz etiraz edə bilirik. Etiraz etdikdə bizim sifariş edərkən ödədiyimiz məbləğ özümüzə qayıdır. Hətta belə bir şey də baş verir ki, həmin o çatdırılma vaxtı gecikir, biz pulumuzu geri istəyirik və pulumuz bizə geri qayıdandan sonra məhsul da gəlir çatır. Və bu sayədə biz həm pulumuzu geri almış oluruq, həm də məhsul bizə gəlir çatır. Əgər sən də AliExpress-dən sifariş etməyi öyrənməksənsə və bu kimi daha maraqlı məlumatlar əldə etmək istəyirsiniz, kanalımıza abunə olmağı unutma. Keçək videomuza. AliExpress tətbiqinə daxil oluruq. Bildirimləri aktivləşdiririk. Requisit və izin ver sözünə klik edirik. Burada geolokasiyaya icazə veririk. İzmenit sözünə klik edirik. Geolokasiya işarəsinin üzerine klik edirik və tətbiqin yerimizi təyin etməsi üçün uygulamayı kullanırken izin ver sözünə klik edirik. Budur, tətbiq yerimizi təyin etdi və Sohranic sözünə klik edirik. Və Verno sözünə klik etdikdən sonra keçirik qeydiyyat prosesinə. Qeydiyyat prosesində yuxarıda göstərilən hissəyə nömrəmizi yazırıq. Mən öz nömrəmi yazım. Kod gəldikdən sonra yuxarıda kodun gəldiyi göstəriləcək və üzərində klik etdikdən sonra avtomatik doldurulacaq. Budur, kod gəldi və üzərində klik edirik. Aşağıda göstərdiyim yerə quş işarəsi qoyuruq və Prodolojit sözünə klik edirik. Budur, bizim hesabımız hazırdır. İndi hesabda düzəliş etmək lazımdır. İngiliz dili daha rahat olduğu için İngiliz diline keçid edirəm. Və burada personal info sözünə klik edirəm. Və adın altındaki change sözünə basıb adımı, familiyamı qeyd edirəm. Save sözünə klik etdikdən sonra budur hesabımın adı hazırdır. İkinci delivery adres sözünə klik edirik, yəni çatdırılma ünvanı. Burada siz mənim göstərdiyim şəkildə ünvanınızı doldurmalısınız. Birinci xaniyə rayon, küçə, ev nömrəsi, ikinciyə şəhər və yaxud rayon, üçüncüyə küçə və ev nömrəsi, dördüncüyə isə post ünvanını yazmalısınız. Sizə yaxın olan posta yaxınlaşıb oradan soruşa bilərsiniz. Yəni beşinciyə isə ad və familiyanızı yazırsınız, altıncıya nömrənizi və sonra save sözünə klik edirsiniz. Budur, çatdırılma ünvanı. Ünvanınız da hazırdır. Ünvan hazır olduğuna görə artıq keçirik sifarişə. Gördüyünüz üçün burada fərqli-fərqli məhsullar var və elə məhsullar var ki, bizim çox ehtiyacımız olur o məhsullara, amma Azərbaycanda tapa bilmirik və buna görə məcbur biz bu şirkətlərə üz tuturuq və gördüyünüz kimi elə məhsullar var ki, Azərbaycanda yoxdur bunlar. Rus rublu ilə sifariş etməyi göstərir, Azərbaycan manatı ilə yox. Bunu Azərbaycan manatına necə çevirmək olar onu göstərim. Account, yəni hesabın bölməsinə keçid edib, oradan Russian Ruble sözünsünə klik edirik. Azərbaycan manatını seçirik, Gold sözünə klik edirik. Bu qədər. Artıq bütün məhsulların qiymətini Azərbaycanca göstərir və buradan girib məhsulların şəkillərinə baxırsınız və aşağıda göstərilən reytingdə məhsulların keyfiyyətli olub olmamağını görə bilirsiniz. Məhsulun həm çatdırılması, həm özü keyfiyyətli məhsul olduğuna görə tək ulduzu az olur, 5 ulduzu çox olur. İndiriminə baxırsınız, çatdırılmanın pulsuz olub olmamasına baxırsınız və çatdırılma vaxtına baxırsınız. Unutmayın, çatdırılma vaxtı bir gün olsa belə geciksə, yəni sizə məhsul, sizin poştunuza məhsul çatmasa, siz etiraz edəcəksiniz.
və bu vasitə ilə pulunu sizə geri qaytaracaqdır. Və baxın necə gözəl məhsullar da var. Və gördüyünüz məsələn bu bəzəkli kalkulyator. Yəni burada gördüyünüz hamısı həqiqətən dəhşət ucuz qiymətlərə gəlir. Nə alsan orada göstərir 9 manat, 7 manat. Bunların hamısını nəzərdən keçirsəz həqiqətən də ucuz başa gəlir. Mən məsəl üçün burdan kameranı seçirəm. Bu kameranı gəstirmək istəyirəm deyək ki. Burdan bu kameranın şəkillərinə baxıram. Necə görüntü çəkdiyinə baxıram, yaddaşının nə qədər olduğuna və üzərində nələr verirlər. Hamısını araşdırdıqdan sonra AutoCart sözünə klik edirik. Səbətə düşdü məhsulumuz və burdan məhsulun qarşısındakı boşxanaya bu işarəsini qoyuruq və checkout sözünə klik edirik. Gördüyünüz kimi delivery free, yəni çatdırılma pulsuz. Məhsulun qiyməti $21.05. Məhsulu almaq üçün pay now sözünə klik edirik. Buradan kartın nömrəsini, ayı, ili və DVV-CCV, yəni kartın arxasında yazan 3 rəqəmli kodu yazırıq və pay now sözünə klik edirik. Bu məhsulu mən indi sifariş vermirəm, amma mən çox sifariş vermişəm. Məsəl üçün bir sifarişim olubdur ki, sifarişi vermişəm, bu korona ərəfəsində düşübdü. Göstərilən müddət doldu, mən də etiraz elədim. Etirazın nəticəsində mənə pulumu geri qaytardılar. Hardasa təxminən 5-6 ay sonra mənə məhsul gəldi çatdı və mən pulunu geri qaytardım ki, yəni məhsul gəlib çatıb da artıq. Pulunu geri qaytardım ki, halalçılıq olsun. Bundan əlavə çox sifarişlər etmişəm və hamısı məndə elə bir sifariş olmayıbdır ki, yəni AliExpress-dən sifariş edim, gəlib çatmasın. Bir tək o sifarişim idi, o da yəni 7 aydan sonra gəldi çatdı, amma koronaya görə elə gecikmişdi. Hazırlamış olduğum videonu bəyəndinizsə, altdan bəyən işarəsinə klik edib, kanalımıza abunə olub və şərhlərdə fikirlərinizi yazmağı unutmayın. Növbəti videolarda görüşənə dək, hələlik sağ olun.